4 ildir ki müqəddəs qurban bayramı münasibəti ilə ehtiyacı olan ailələrə qurbanlar kəsilərək paylanılır. Aksiyanı təxris olunmuş hərbiçilərin gəncləri maarifləndirmə ictimai birliyi və Milliyyətçi Həkimlər Dərnəyi Qarabağda mənəvi birlik və həmrəlik rəmzi olaraq birgə təşkil edir. Bu ildə qardaş Türkiyənin 300-dən artıq həkimi öz qurbanlarını Qarabağ torpaqlarında kəsirdi. Hər il dua edirdik ki, azad olmuş torpaqlarda qurban kəsək. Şükürlər olsun ki, bu il bizə nəsib olub. İlk dəfə olaraq qurbanlar işğaldan azad edilmiş torpaqlarda kəsilir. Türkiyə dövləti, Azərbaycan dövləti bir millət, iki dövlətdir. Ən yüksək səviyyədə əlaqələr var. Həm Türkiyənin prezidenti, həm Azərbaycanın prezidenti bunu dəfələrlə bəyan edib. Türkiyə 44 günlük vətən müharibəsində də bizə mənəvi dəstək oldu. Biz də hər zaman Türkiyəyə dəstək olmuşuq. Türkiyəli qonaq bildirdi ki, nümayəndə heyəti Azərbaycanda 50 baş iri buynuzlu heyvan kəsib. Özellikle bu Qarabağın azadlığından sonra burada olmak, ilk Kurban Bayramı'nda burada olmak bizim için çok önemli. Biz zaten hani Azerbaycan'ı özümüzden farklı bir ülke olarak, yani bir millet olarak da görmüyoruz. Hep söylendiği gibi hani iki devlet tek millet olarak görüyoruz. Umarım bu Qarabağ'da yaşadığımız sevinci diğer Türk coğrafyalarında da yaşarız. Tüm Türk İslam aleminin Kurban Bayramı mübarek olsun tekrar. Kəsilən qurbanlar Ağdam, Bərdə, Yevlax, Tərtər, Beyləqan və Ağcabədi rayonlarında şəhid ailələri, qazilər və az təminatlı ailələrə paylanıldı. Çox sağ olsunlar, Türk qardaşlarımız bizə yad eləyiblər. Allah köməklə olsun, cəmat. Bəli, götürdüyümüz qurban payınızı aparacaq. İnşallah uşaqlar da var, hamısı bu həyətdə yəyəcəklər. Sağ olsun, deyəcəklər. Bütün Türk xalqını təbrik edirəm. Qurban bayramı əziz gün olduğuna görə Türk xalqını, Azərbaycan xalqını ürəkdən təbrik edirik. Bizə qurban payı verdiyi görə dərindən minnətdarlığımızı bildiririk. Sağ olsun Türk qardaşlarımızı da bugünkü gündə bizi unutmadıqlarına görə. Bu ənənənin Türkiyə və Azərbaycan dostluğu çərçivəsində davam etdirildiyi vurgulandı. Daşqın Abdullayev, Nərmin İbrahimova, Ağdam.